Her gecem oldu kədər, qüssə, fəlakət sənsiz. Her nəfəs çəkdim hədər, getdi o saat sənsiz. Sənin ol cəlb eyləyən vəslinə and içdim inan, hicrinə yandı canım, yox daha taqət sənsiz. Başqa bir yari necə axtarım ey nazlı mələk, bilmirəm sən də dedin, yox yara hacət sənsiz. Sən mənim qəlbimə hakim, sənə qul oldu könül. Sən əzizsən, mənsə ucuz bir, heç am afət sənsiz. Nə gözüm var arayım, mən səni bəxtimdəki yox. Nə də ki qaçmağa var, məndə cəsarət sənsiz. Sən Nizamidən əgər arxayın olsan da gülüm, gecə gündüz arayıb olmadı rahat sənsiz.